Əziz tamaşaçılar, dəyərlı izləyicilər, Vasif Talıbovun səhhətinin pisləşməsi ilə bağlı, oğluna infarkt keçirməsi ilə bağlı bu gün mətbuatda da məlumatlar dolaşdı. Belə ki, Naftxivan Muxtar Respublikası Ali Məclisin sədri Vasif Talıbovun istifası ölkədə gündəmin əsas mövzusu olaraq qalır. Naftxivanda yüksək rütbəli məmurların həpsi Ali Məclis sədrinin getməsini zərurətə etsə də, bununla belə tezlikdə baş verəcəyi az ehtimal olunurdu. Xatırladarkən Naqçivan Ali Məhəmmədi mətbax xidməti Vasif Talibovun istifasının səbəbinin onun səhhətində yaranmış problemlə əlaqədar olduğunu bildirib. Bu məlumat ictimaiyyət tərəfindən inandırıcı qəbul olmasa da, Vasif Talibovun uzun müddətdir ki, şəkərli diabetdən əziyyət çəkdiyi məlumdur. Amma məlumatlara görə onun da şəkərin miqdarı yüksək olmayıb. O, qida rejimini əməl etməklə Uzun illər ərzində eyni çəkidə qalmağı bacarıb. Dünən istifa verdikdən sonra Vasif Talibovun və onun oğlu Seymur Talibovun səhhətinin gecə saatlarında qəfil pisləşdiyi deyilir. Az Politika info xəbər verir ki, bu barada gündəlik Naftxivan kanalı Naftxivan diaqnostika mərkəzindəki mənbələrinə istinadən məlumat yazıb. Üçtərəf mənbədən gələn xəbərdir. Məlumatlara görə mərkəzdən Talıbovun evinə həkimlər göndərilib. Bundan bir neçə saat sonra səhərə yaxın isə onun oğlu Seymurun vəziyyətində pisləşdiyi bildirilir. Həkimlərin müayinəsindən sonra Seymur Talıbovun kiçik infarkt keçirdiyi müəyyən olunub deyə məlumatda vurğulanır. Ancaq rəsmi mənbələr tərəfindən bu məlumatlar təsdiqlənməyib. Dəyərli izləyicilər, əziz tamaşaçılar, <coughs> Azərbaycan mətbuatı ən sağlam adamı belə infarkt həddinə çatdırıb satdırmaq çüyündən. Çünki uzun müddət Azərbaycanda bir Mən bu xəbərə görə demirəm. Ümumiyyətlə ə, Azərbaycanda bir arzu olunmayan bir ənənə var. O da Əli Həsanov tərəfindən qoyulubdu. İnsanları mətbuat vasitəsindən elinə də tırpılar, uzunna da tırpılar. Vasif Talıbovun səhhəti ilə bağlı tamaşaçılardan biri istifa verməmişdən öncə mənə zəy vurub dedi ki, Vasif müəllim Talıbov ağır şəkər xəstəsidir. Ümumiyyətlə onun mübarizə aparacağı ilə bağlı heç kimin adına heçnə gəlməsin. Vasif Talıbov qorxağın birisidir, o tamaşaçının dediyinə görə. Yəni istəmədi ki adı açıqlansın. Lakin ağır şəkər xəstəsi var, səhəti ilə bağlı 1 ay müddətinə çox ciddi problemlər olacaq. Bunu o tamaşaçı dedi. Heç adını da açıqlanmadım, dəyərli izləcilər. Heç kimin ölümünü istəmirik. Allah şəfa versin. Allah cəzasını versin, əgər günahları varsa və Azərbaycan dövlətinin qanunları cəzasını versin. Azərbaycan dövlətinin qanunları mühakimə etsin. Hər halda çoxlu pislik olub. Düzdür, heçcəs demir onun yaxşamaları ilə bağlı. İndi mən mövzuda deyəcəm. Mövzuda nə işlər olub deyəcəm və əziz tamaşaçılar bir yerdə bu mövzunu müzakirə edəcək. Niyə bizdə, Azərbaycanda xanın nökəri öləndə hər kəs gəlir? xanın özü öləndə heç kəs gəlmir. Bax bunu tamaşaçılarla birgə müzakirə edəcək. Bir intellekt yarışması edək. Zəy vurub telefona da qoşula bilərsiz. 070 739 48 48. Kanalımıza da abunə olmağı unutmayın. Kanalda olanlar veriləşə bəyənmə işarəsi xahiş edirəm.